Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ Prezidenti Joe Biden yanvarın 25-də Ağ Evdə Ukraynaya yardımla bağlı çıxış edəcək. Oxu24.com xarici mediaya istinadən xəbər verir ki, məlumatı Ağ Evin mətbuat xidməti yayıb. Amerika liderinin Ağ Ev tərəfindən yayımlanan yenilənmiş qrafikində deyilir. Joe Biden yanvarın 25-də Ukraynaya davamlı dəstək haqqında çıxış edəcək. Çıxış Bakı vaxtı ilə saat 21:00-da planlaşdırılıb. Qarşıdan gələn çıxışın mahiyyəti ilə bağlı əlavə təfərrüatlar verilmir. Kütləvi informasiya vasitələri Bidenin çərşənbə günü Kiyevə Abrams tanklarının tədarükünü elan edə biləcəyini yazmışdı.